Qazaqda Heydər Əliyevli çərçivəsində Ulu Öndərin 100 illik yubileyi qeyd olunub. İlk əvvəl rayon icra hakimiyyətinin başçısı və onun rəhbərlik etdiyi nümayəndə heyəti rayonda seçilmiş millət vəkilləri və hüquq mühafizə idarələrinin əməkdaşları Heydər Əliyevin abidə kompleksini ziyarət edib önünə gül dəstələri düzüblər. Daha sonra Heydər Əliyevin adını daşıyan mərkəzdə Ulu Öndərin xatirə lövhələrini əks etdirən foto bölməyə baxış keçirilib. Tədbirin rəsmi hissəsi dahi şəxsiyyətə həsr olunmuş Əsrin Adamı filminin nümayişi ilə baş tutub. Burada Heydər Əliyevin ölkəmizdə rəhbərlik etdiyi dövrlərdə bütün sahələrə paralel diqqətindən söhbət açılıb. Ümumilli liderimizin 100 illiyi ilə bağlı bayram tədbiri Qazax şəhər Heydər Əliyev adına parkda gecə saatlarında Respublikamızın tanınmış incəsənət xadimlərinin konsert proqramı ilə davam etdirilib. Minlərlə Qazax sakini konsert proqramında iştirak edib. Cəmilə Nəsirqızı, Kamran Əskiparalı, İlgiz Abdurrahmanov, Dünya TV.